İki manat manat Günorta saatlerinde Ali Məhkəmə ilə paralel olan küçədə avtomobillere yaxınlaşaraq pul istəyən yaşlı bir qadın gördük. Yaxınlaşıb kim olduğunu, nə üçün bu cür addım attığını və hardan gəldiyini soruşduq. Adının Məlikə olduğunu bildirən həm söhbətimiz oğlanlarının hər ikisinin həbsxanada olduğunu, nəvələrin onun himayəsində yaşadığını dilə gətirdi. Və bildirdi ki, sosial ehtiyac ucbatından Sumqayıtdan hər gün bu əraziyə gələrək pul yığır. Gəlin ətraflı Məlikə Şamilovanın dilindən eşitdik. Özüm adım Şamilova Məlikə, tapılan kızım 1952. Niye küçelerde kalmışsınız hanım? Hay. Küçelerde niye kalmışsınız? Kalmıram küçelerde. Evim var, nevelerim var. Balam, ikisi balam türmededir. Haksızlıkla Sumqayıt şehrinde istifadəçisiydi, xəstiydi. Ürək getmesi bu dəqiqədə şübhələndirdi. Sumqayıtda zat məhkəmələri gelir. İstifadəçisi kimi yazmadı, getirdi satanı kimi. Ürək getmedi, xəstəri o kişi görür, ne kadar danışır, o kişi görür, o kişi görür. Ürəyim getdi, buradan özüm de zor xəstəri. Siz necə bəs yaşayırsınız belə? Mənim gəlinimin yanında kalıram, dilənirəm. Niyə dilənirsiniz, oğlunuz yoxdur? Oğlum ikisi zindandadır, bir nəvəm şübhələndədir. Narkotik istifadəsi kimi tutulub, onu da getirip satanı kimi yazıp satanının yanında padellik olar, şahit olar. Kim şerliyib onları? Ay, Sumqayıt polisleri, dağ çekimleri. Ne sigarazliyi var idi ki? Ay, ne? Tutup aparıp cezasını versin. İstatyası ne onu? O derman satandı, yüreği eplesi. Şamilova Məlikə Tapran kızının neveleridir. Sumqayıt şifelende yatır. Bu dəqiqə sudları gelir. 94. yılın uşağı, bakarsan dersen bu uşağda bir yol var ki bu yolun yersini bu. Hiç yerden yardım almırsınız? Yok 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 hiç. O ataları... Pensiya alırsınız? Pensiya yoldaşım öldü, 150 mant alırdım. Yoldaşım 18. ilde, dekabrin 5'inde ölüb. Şamilova Əhməd Məcidoğlu, onun pulunu bana keçirdi. 40 il Sumqayıtda boru prokat bekezi zavutunda işleyim. Onun pulunu verdiler bana. Ben de indi onu ışığa verim. Toka verim, suya verim, su. 57 ildi ben Sumqayıtda 66 lan olurum. 57 ildi Sumqayıtda ben suya pul verirdim. Özüm de kaçkın kim yani? Ermenistan kaçkın. Mesel için. Bize de yardım eylesin. Baba Allah sağlamış. Böyle rehberler. Madeller keşke. Kime müracaat edirsiniz şimdi buradan? Sesinizi kime işitmesin istiyorsunuz? Öyle o hükümete, bak o bize pensiye verenlere, yardımcılara, Heydər Əliyev fonduna, o hanım prezidentimize. Benim 71 yaşım var, küçelerde svitoborda dilenirim. Onu da polisler koymur. Beni tutup aparıp saklayınlar 2 gün, 3 gün. Ay kızım Hatay rayonunda, serme yerinde sana kurban olum. Pis iyin içinde kalırım orada 3 yılda. Gelinim oğlum gelir çıkardır beni aparır. Yalan danışırım bu oruçlu mazgat mı olsun? Kızım da yoktu. Oğlumun biri ciğer hastasıdır. Ömürlük 260 manat pul olur. Hemen onun oğlunu çövelen de mehbus olan. Hazret Şamilov Zöhrəb oğlu, 94. uşağı, suyu gelir, şübhələndə yatırlar. He, müraciətim olur ki, hanım Mehribana, Heydər Əliyev subundundan, Şamilova, Məlikə Tapran 52. yıl, 10 baş yetim sağlayıram ben. O yetimlere göre kendi yolculuğu veririm. Abi elə, ah hanıma, canım sana kurban olsun. Bak, o da gayelerimizə derdimi derim derinem, get kırak da gez. 5-6 manat elə çıx ki, prezident belə gəlib, belə gələsini gedəcəm. Siz kimi bir ana yollara düşərək, maşınların dalında düşərək dilənir ki, hansısa maşını saxlayıb ona pul versin. Çox acınacaqlı bir vəziyyətdədir. Ünvanıma bağışıma görə yetimlərə düyüləm, dərddən yandım. Oturmayayım ki, bak bayramdır, atarım derim. Sizə canım durun, ha kızım, deyər əl tutmaq əlindən qalır. Yardımcı olun, yaxşılıq elə. Belki Allah gələcəyə sizin böyük solda oturacaqsınız. Rəhimli olacaqsınız. Xoşbaxt olun.